Yasama Rayon Məhkəməsində Vətəndaş və İnkişaf Partiyasının həbsdə olan sədri Əli Əliyev barəsində xüsusi ittiham qaydasında verilən şikayət üzrə hökm oxunub və o 6 ay müddətinə azadlıqdan məhrum edilib. Unikal xəbər verir ki, bu barədə hökm Yasama Rayon Məhkəməsinin hakimi Rəşad Cavadzadənin sədrliyi ilə keçirilən prosesdə elan edilib. Hökmdə qeyd edilib ki, Əli Əliyevin əvvəlki cəzaları birləşdirilib və ona 1 il azadlıqdan məhrum etmə cəzası təyin olunub. Prosesdə xüsusi ittihamcı Ramiz Göyüşov iştirak etməyib. Xatırladaq ki, Ramiz Göyüşovun bir neçə ay əvvəl sosial şəbəkələrdə intim videosu yayılıb. Bundan sonra Ramiz Göyüşov yaddan kənarlaşdırılıb.